Deməli, şagirdlər, burada bütün qrammatik qaydaların hamısı var. İndi sırayla hamısını izah edəcəm ki, ən azından, bəli, qayda edirik. Ən azından hamısı haqqında məlumatımız olsun. Qısaca, birinci sualda cavab nədir? B variantı. Yəni, səhv yazan varmı? Deməli, səhv yazan olsa izah edeyim də, belə, hə? Yoxsa, yəni, məsələn, burada this-lə, yəni, onsuz da woman apostrof S olmalıydı. This-lə tək olmalıydı. Woman yox, woman yox, woman olmalıydı. That-lə tək olmalıydı. Bu A olmalıydı. Those-la da woman olsa belə apostrof S olmalı. Yəni, kökdən cəmləyən isimlərin həm təkdə, həm də cəmdə yəli apostrof S olur. Növbətidə children sözünün yenə də yəli həmişə apostrof S olur. Həmişə apostrof S olursa, 2 dənə apostrof S olan var. This-dən sonra cəm isim gəlməz. Children sözü cəmdir. Cavab olur Y variantı. Deməli, Mrs. Smith, Jane-in və Tomun anasıdır. Mrs. Smith bir nəfərdir, ana olan şəxs də bir nəfərdir. Ona yiyəlik hər ikisinə aid olmamalıydı. Yiyəlik hara aid olmalıydı? Yiyəlik hara aid olmalıydı? Sonuncuya. Clara, Kate'in və Samuel'in nənəsidir. Burada yiyəlik necə olmalıydı? Yiyəlik sonuncuda artırılmalıdır, artırılıb. Deməli, ikincidə Rose'un reaksiyası olar. Jack'in fikirləri olar. Burada niyə olmur? Student is answering my question. 2, 3 və 4 variantı, cavab B variantı. Növbəti sualda FU olduğuna görə S apostrof olmalıdır. Bilirik ki, E'dən başqa bir şey gələrsə, məsələn, E deyil, apostrof S. Amma to olsa S apostrof olmalıdır. FU olsa S apostrof olmalıdır. Ona görə, deməli, E olduğuna görə apostrof S, FU olduğuna görə S apostrof olmalıdır. Kökdən cəmləyən isimlər həm təkdə apostrof S olur, həm də cəmdə apostrof S olur. Ona görə bu da səhvdir. Yesterday's news düzdür. Woman sözü yenə apostrof S olmalıydı. Cavab oldu nə? 2 və 4 Y variantı. Deməli, növbəti sualda, deməli, yenə də eyni şəkildə child sözü təkdə apostrof S olur. Child apostrof S. Cəmdə də children yenə apostrof S olur. Ona görə child S apostrof səhvdir. Bu getdi. To olduğuna görə S apostrof olmalıdır. Bu da səhvdir. Ona görə 2 ilə 4'ü çıxın variantlardan. Cavab qaldı 1, 3, 5. Növbəti sualda deməli bilirik ki, soyadların yiyəlik formasında qarşısında D artikl olur. Birincidə D artikl olan variantı tapsaq, tapdıq. Flat sözü sayıla bilən isimdir. Sayıla bilən isimin qarşısı boş qala bilməz. Ona görə də boş qala bilməyəcəyi üçün də qarşısında nə olmalıdır? E artiklı, cavab oldu C variantı. Sonra English sözü burada dil bildirir. Dil bildirdiğini hardan bilirik? Çünki xəbər təkcə demək dil bildirir. Əgər English ar olsaydı, onda nə olardı? Milliyyət olardı, onda D olardı. Və yaxud da English'dən sonra language sözü olsaydı, onda qarşısında D artikli olardı. Amma burada heç nə olmur. Çünki burada dil bildirir. English sözü dil bildirdikdə qarşısı olur boş. Birincidə boşluq olan variant, mən niyə bunun üstünə xətt çəkdim? Birincidə boş olmalıdır. Birincidə boş olan variant hardadır? A variantı. Daha sonra, deməli, burada üstünlük dərəcəsində olan sifətdir. Sifətin üstünlük dərəcəsinin qarşısında D artikli işlənməlidir. İkincidə D artikli işlənən variantı tapsaz, 2 variant qaldı. Room sözdə sayıla bilən isimdir. Adi və müqayisə dərəcəsində olan sifətdən sonra sayıla bilən tək isim gələrsə, qarşısında ən olmalıdır. Üstünlük dərəcəsində isə D artikli olur. Ona görə cavabımız olur nə variantı? B variantı. Növbəti sualda at the bottom of ifadədir. At the top of D-ni tapdın. İkincidə page sözü sayıla bilən isimdir. Sayıla bilən isimin qarşısı boşluq ola bilməz. At the top of the page. Daha sonra üstünlük dərəcəsinin yenə qarşısında D artikli işlədirik. In the word, yəni ifadədir, tək olan varlıqlardır, bunun qarşısına D işlənir. Daha sonra first sıra sayıdır, qarşısında D artikli işlənir. Sıra sayıların qarşısında həmişə D işlənir, bunu tapdıq. Okeanla da nə işlənməlidir? Yenə D işlənməlidir, cavabımız oldu C variantı. Sonra yenə first'dür, qarşısında nə işlətməliyik? D artikli, birincidə sıra sayıdır. İkincidə moon sözündən yenə D işlənməlidir, cavabımız oldu B variantı. Növbəti sualda cəhətlər south, north, east və yaxud da west sözləri ki var. Bunların qarşısında həmişə nə işlənir? D artikli. Amma məsəl olsaydı ki, South America,
Onda Cənubi Amerika nədir? Qitədir. Qitə adıdır. Burada cəhət bildirim. Ona görə boşluq olar. Amma south of France olduğuna görə burada de olmalıdır. İkincidə de artikel olan variantı tapdın. Way sözü sayıla bilən isimdir. Və nə olduğunu, necə olduğunu təsvir edəndə en artikel işlənir. Həm də burada bayaq dedik ki, adi dərəcədə və müqayisə dərəcəsində olan sifətdən sonra sayıla bilən tək isim işləndə qarşısında en işlənir. De artikel işlənmir. Buna görə cavabımız olur nə? D variantı. Belə tapa bilərdik. Bir də orada yadda saxlayın ki, ölkə ən çox testlərə düşür. Şəhər, qitə, materik adlarında artikel işlənmir. Su övzələrində hamısında işlənir. Bir dənə leyk olanda işlənir. Bunu yadda saxlayın. Ən çox testlərdə onlar düşür. Deməli, burada müstəqil yəli olmalı. Çünki nöqtələrdən sonra isim yoxdur. Bax, her, your, their, my. Bunlar aslı yəlikdir. Bunlardan sonra nə gəlməlidir? İsim gəlməlidir. Ona görə qalır cavabımız nə? D variantı. Yenə burada nöqtələrdən sonra burada söhbət nə deyir? Book'dan gedir. Book itdir. İtin qayıdışı necə olur? Itself. Deməli, burada I haven't read the book myself, but my friend say myself, yəni demək orada myself də ola bilərdi. İkincidə burada nəyə baxırıq? Is var, is. Is-lə bir dənə it ola bilər də. It is. Başqa variant olsa olmur. Cavab olur necə? İndi burada deyəcəksiniz ki, müəllim, bəs bayaq itself deyirdiniz. Itself də ola bilərdi. Amma o yan tərəfdə mənə uyğun gəlmədi. Yəni mən kitabın özünü oxumamışam, amma özətini oxumuşam. Məsələn, növbət cümlədə elə ola bilərdi. Yəni burada isim var. İsim varsa mine'dan sonra isim gəlmir. Aves'dən sonra isim gəlmir. Their'sdən sonra isim gəlmir. Cavab oldu nə? 2-5. 17-də deməli life sözü isimdir. İsimdirsə, demək onun qarşısında yəli işlənməlidir. Yours olmaz, hers olmaz. She ilə himdən sonra isim olmaz. Deməli cavab oldu nə? A. Tell us something about your life. Getdik növbəti suallar. Növbəti sualımızda yenə nöqtələrdən sonra isim var. Theirs olmur, mine olmur, theirs olmur. Nöqtələrdən sonra isim yoxdur. Buna görə müstəqil olmalıdır. Their yox, theirs olardı. Qalacaq bir variant. Bu kimi suallarda geologist sözü necədir? Cəmdir. Cəm olduğuna görə that getdi. This getdi. Birinci boşluq birinci isimə görə olur. İkinci boşluq isə geologist research ifadəsində ümumi bütün ifadə nəyə bərabərdir? İtə. Demək, ikinci tərəfdə söhbət nə gedəcək? İtdən. Cavab olur nə? A variantı. Bir də məsələn deyək ki, orada belə bir şey olur. Məsələn deyək ki, məsələn belə bir dənə sual var idi. Woman apostrof s son. İndi woman'ə görə ya these olar, ya da those olar. Bunu tapdın. Amma sana görə nə olar? Sana görə nə olar? He. İndi ikinci tərəfdə oğlanları, yaxud da qadının oğlanları deyək, fərqi yoxdur. İndi qadınların bir dənə oğlu ola bilməz də, məntiqlə biraz məntiqsiz çıxdı. Woman, belə eləyək, tək eləyək. Qadının daha doğrusu, qadının oğlanları, belə eləyək. Bu da olsun zey. İndi burada əsas məsələ nədir? Woman sözü təkdir. Woman sözü təkdirsə, buna görə olsun nə? This ya da that olsun. Qəşəng. Amma woman sans ifadəsi ümumilikdə nəyə bərabərdir? Z-yə bərabərdir. İndi sual ortaya çıxır ki, bizim o vergüldən sonraki hissədə Z olar yoxsa Z mi olar? Z olar. Çünki niyə? Məsələn deyirsən ki, they are, o biz tərəfdə necə deyirsən? Aren't they? Z mi demirsən də? Çünki bu sual cümləsidir. Burada Z idisə, burada Z olar. Uşaqlar ən çox onu çalışdırırlar ki, burada Z idi, orada xəbərdən sonra gəlir Z mi olur? Elə deyil. Bunlara diqqət etmək lazımdır. İndi ikinci misalda yenə eyni şəkildə ikinci misalda deməli nəyə baxırıq? Burada arxeologist sözü cəmdir. Cəm olduğuna görə that getdi, this getdi. Expedition itdir. İkinci tərəfdə it olmalıdır. Qaldı cavab Y variantı. Article gəlibsə, en article gəlibsə, onda olurdu nə? It apostrof s. En article gələcək it apostrof s. Birincidə it apostrof s-i tapdıq. İkincidə author sözü nə deməkdir? Müəllif, yazıcı. Onun yazıcısı. Onun nədir? It-sı birləşik. Cavab olur necə? Daha sonra isimimiz cəmdir, amma xəbərimiz təkdir. İsim cəm, xəbər tək olan məsələ nə idi?
Burada belə bir qaydamız var idi. Ən çox lazım olan bizə qaydalardan biridir. Demişdik ki, isimimiz cəm olub, isimimiz cəm olub. Amma xəbərimiz tək olanda eynən başlayanlar, bax nə var idi burada? Each, either, everyone, neither, one. Bunlardan sonra nə gəlir? Cəm isim xəbər tək. Burada every deyil, ha, everyone. Yəni every ayrı, one ayrı. Everyone bitişi onda olmuş. Şimdi bu qaydaya əsasən isimimiz cəm, xəbərimiz təkdirsə, some olmaz, both olmaz, all olmaz. Everydən sonra da of olmur, qaldı cavab nə? Each. Yəni as burada necədir? Cəm, amma xəbər necədir? Tək. Verilənlərdən hansı var orada? Neither var. Deməli, onda neither olan variant yazacağıq. Cavabımız o B variantı. Everydən sonra of gəlmir. Daha sonra isimimiz cəm, xəbərimiz necədir? Yenə cəm. Everylə of gəlmir, törəmələrlə of işlənmir. Törəmələrlə of işlənmir. Both, all və some. 1, 2 və 4 olan variant oldu C variantı. İsimimiz cəmdir, xəbərimiz necədir? Təkdir. Goes fe'lin sonunda tək s olmağı tək deməkdir. İsimimiz cəm, xəbər tək nə olurdu? Each. Everydən sonra of işlənmir, each. Daha sonra inkardan sonra some'la no'lar gəlmir. Some'la no inkardan sonra gəlmir, qalır anything. 27-ci sualda deməli some no anydən sonra qaydadır. Some no anydən sonra other gəlir. Niyə other gəlir? Çünki some no anydən sonra artikel işlənmir. Qayda var ki, some no və anydən sonra nə işlənməz? Artikel işlənməz. Yəni an və the artiklı işlənməz. İşlənmədiyi üçün də another, the other işlənmir. Others'dan sonra da isim işlənmir. O qaydaya əsasən, onda some no any varsa, onda ancaq other işlənir. Həmin qaydaya əsasən some'dan sonra other cavab olur A variantı. İsimimiz cəmdir. Yəni isim deyəndə ismin yerinə işləyən əvəzliyimiz cəmdir. Sağ olun. İsimimiz cəmdir. Xəbərimiz necədir? Cəm. Nə bildik cəmdir? Tək olsaydı necə olardı? S olardı, belə olardı. Speaking sonunda S var, bu isə təkdir. Fe'lin sonunda S olmaq onun tək olmağı deməkdir. Birincidə isim cəm, xəbər tək. Onda everydən sonra of gəlmir. Olun da xəbəri cəm olurdu. Olun da xəbəri cəm olurdu. İçin xəbəri tək olur. İçi çıxdı. Çünki içdən speaks olardı. İkinci tərəfdə isə ol olmaz. Bu sualda nəsə yəqin ki orada proqramda eləyəndə səhv olub yəqin ki. Sizdə baxın görün PDF-də necədir o? Everyone ayrı idi ha onda. Bitişik deyildi. Elə deyilmi? PDF-ə bir dənə baxın. Öyle onda cavab çıxmır axı. Hə, of yoxdur da orada mən də deyirəm, hə, mən də bayaqdan şey baxıram. Eləmişəm ki burada of var. Of var elə bilmişəm. Hə, cavab B-dir də, düzdür. Tələsdim, çalışdım. Elə bilmişəm ki burada of speaks var. Burada birincidə of var, ikincidə heç baxmıram ki of yoxdur. Elə bilirəm ikincidə də of var. Hə, of olsaydı everyone olmayacaqdı. Mən ona görə deyirəm ki burada yenəsə şey var. Hə, elə bilmişəm every of var orada. Elə of yox imiş ki. Getdik. İkinci bu sualda bu il daxil olunan qaydalardan biri də bax each other və one another'dır. Bəli. Bunlarda bir dənə vacib olan şeylərdən biri odur ki, bunlardan sonra isim gələndə yəlikləri apostrof S-lə düzəlir. S apostrof olmur. İndi nöqtələrdən sonra isim varmı? Yoxdur. Onda yəlikləri çıxıram. Qalır cavab nə? 4 ilə 5. Növbəti sualda isim var bu dəfə. İsim var. Hers getdi. Deməli, one another necə olmalıydı bayaq dedik? Apostrof S. Ona görə də 5 ilə çıxdıq. Deməli, 2 ilə 5-i çıx variantlardan. Çıx. İndi 1, 3. D niyə çıxır? 5 də var da, hə. Nə oldu? 1, 3, 4. 4 other. Other nə deməkdir? Başqa. İndi other sözünün belə də deyə bilərik. Məsələn, the other, digəri. The other apostrof S. Belə də deyə bilərik. Others deyə bir söz varmı? Others. Digərləri. Hə, bunun yeri necə olar? Belə olar. Bu belə bir şeydir. The other digəridir. Others digərləri. Deməli, gəldik bura. Müqayisə dərəcəsidir. Zəm var. Müqayisə dərəcəsidirsə most olmaz. Bu müqayisə deyil. More-la er olmaz. Deməli, bu da müqayisə deyil. Qalır cavab nə variantı? A variantı. Yenə zəm var. Müqayisə dərəcəsidir. Müqayisə olmayanlara çıxdıq. More tol olmaz. Çünki tək hecalıdır. Qaldı cavab B variantı. Yenə zəm var. Müqayisə dərəcəsidir. Cavab olur nə? A variantı. Əzin arasında hansı dərəcə işlənməlidir? A dərəcə cavab oldu Y variantı.
Növbəti sualda deməli one of var. One of hansı dərəcədir? Üstünlük. Üstünlük də hardadır? The most diligent. Sonra gəldik bura. Burada hansı qaydadır? Hansı qaydadır? Burada belə bir qayda var idi ki, burada belə bir qayda var idi ki, bax, so, quite, rather, to, bunlardan sonra bir də very də yazın, very. Bunlardan sonra gəlir adi dərəcədə olan sifət və yaxud da zərf. Sifət, zərf. Söhbət adi dərəcədən gedir, adi dərəcədə. Very mənası nə deməkdir? Çox. So'nun mənası elə yaxud da belə. Quite nə deməkdir? Tamamilə. Rather nə deməkdir? Olduqca. To da yenə çox deməkdir. Və bunlardan sonra nə gəldik? Adi dərəcədə olan sifət. Enough'ın da qaydası o idi ki, enough isə adi dərəcədə olan sifət və yaxud da zərfdən harda gəlir? Enough sonra gəlir. Bu yeni daxil olunan qaydalardan biri də budur. Həmin qaydaya əsasən, deməli, burada gördüyümüz kimi nə gəlib? Clear sözü gəlib. Clear sözü sifətdir. Sifətdən sonra hansı gələ verilənlərdən? Enough. Cavab olur nə? Enough. Aydındır. Bax, bir daha deyəm. Very, so, quite, rather, to. Bunlar hansı gəlir? Adi dərəcədə olan sifətin qarşısında. Enough isə adi dərəcədə olan harda gəlir? Sifətdən, zərfdən sonra. Much isə harda gəlir? Much. So, elə, belə. To'nun mənası çox. Quite tamamilə. Very çox. Much da çox deməkdir. Amma much hansı dərəcədə işlənir? Müqayisə dərəcəsində işlənir. Müqayisə. Onlardan sonra adi dərəcədə işlənir. Muchdan sonra müqayisə. Daha sonra növbəti sualda indi bax late var. Adi dərəcədə olan sifətdir. Adi dərəcədə olan sifətin qarşısında hansı işlənir bu verilənlərdən? To. Cavab olur nə? To. More late deyə bir şey yoxdur. Enough sifətdən sonra gəlir. Much more late olmaz. Muchdan sonra da yəni muchdan sonra necə olmalıydı? Later olmalıydı. Müqayisə dərəcəsi olmalıydı. Ona görə də diqqətli olmaq lazım. Gördüyünüz kimi bax sualların hamısını çalışmışam ki, müəyyən qədər fərqli olsun. Deməli burada indi yenə adi dərəcədə olan sifətdir. Sifətin və edad və zərfin qarşısında adi dərəcədə olan nə işlənir bunlardan? To işlənirdi verilənlərdən. Sifətdən sonra nə işlənirdi? Enough, adi dərəcədə olan sifətdən sonra. Yenə də sifətdən sonra nə işlənir? Enough. Daha sonra gəldik bura. Link verb. Link verb'i bilmək lazımdır. Link verb nə idi? Deməli, bu bütün mövzuların qısa özətidir. Uşaqlar, burada mövzular haqqında qısa məlumat var. Mövzular haqqında qısa məlumat var. Burada link verb var. Link verb'ə fikir verirsə, bax, to be, to become, to be, to become, to get, to seem, to look, to taste, to smell, to feel, to sound. Bunlardan sonra nə gəlir? Sifət gəlir bunlardan sonra fikir verirsə. Bunlardan sonra sifət gəlirsə, o zaman gəlirik suallara. Suallarımızda bax, taste'ə görə nə gəlməsi lazım idi? Sifət, badly zəfdir. Seem boring, was beautiful, looked happy, seemed boring. Burada nəsə deyəsən şey var, ha? Jeremy smile was beautiful, ha? Biri çıxır. 4 niyə olmur? Nəsə burada şey var deyəsən. Baxın PDF-dən çevirəndə, ha? Ha, bored olmalıydı burada. Yəqin ona görə götürdüm. Ha, seemed bored. Burada bored olmalıydı. Bored. Yox, mən deyirəm sadəcə sualda belə idi, ona baxmaq istəyirəm. Yoxsa sualı boringli yazılıb. Ha, deyirəm də sualda nəsə ayrı cürüymüş. Sualda boringli yazılıb burada. Boringli yazılıb sualda. Ona görə bunu çıxırsan. Çünki bu sualda onu istəməzdim. Ona deyirəm ki, orada nəsə başqa bir şey var idi. Sualda boringli imiş. Boringli. Neçənci sual idi o? 41. Qoy onu düzəldək ki, sonra digər uşaqlar boringli. Çünki o sual, bir sualda o iki qaydanı birdən istəməzlər. Adətən də boring yox, bored olardı. Yəni o nöqteyə nəzərdən baxanda boring olardı, amma bilirdim ki, sualda elə şey istəməz. 42. Was charming olar. Taste'dən sonra zərf olmaz. Look'dan sonra sifət olar. Look'dan sonra zərf olmaz.
Çünki bunlar link verb'dür. Cavab olur nə? 1, 3. Cavab olur A. Arrived. Late ilə lately'nin fərqi nə idi? Late nə deməkdir? Late, gec deməkdir, gec. Late nə deməkdir? Son zamanlarda. Orada, bir də yazıram tərəsmin. Lately. Son zamanlarda. Bu bərabərdir nəyə? Recently'yə bərabərdir. Bu işlənir harda? Bitmiş zamanda. Bitmiş zamanda. Lately işlənir. Have, has ve 3 olanda. Son zamanlarda deməkdir. Bitmiş zamanda işlənir. İndi və zaman zərfidir. Yəni dediyimiz kimi. İndi nə deyir burada? Qatar çatdı. Lately olmaz. Burada necə olar? Late olar. Daha sonra hansı ki bizi məyus etdi. İndi burada made us etdi bizi deyirsə biz olduq deməkdir də orada. Orada gəlməlidir sifət. Yəni orada hərəkət yoxdur da. Yəni başa düşdünüz necə? Ona görə sifət gəlməlidir. Unhappy'liləri çıxdı. Qalır cavabına B variantı. Daha sonra near ilə nearly'nin fərqi nə idi? Near sözü həm sifətdir, həm də zərfdir. Həm sifətdir, həm də zərfdir. Mənası da yaxın deməkdir. Yaxın. Nearly isə nə deməkdir? Nearly. Əslində o qayda digər hissədə var. Sadəcə bura yazıb göstərəm. Nearly nə deməkdir? Az qala. Təxminən az qala. Az qala. Təxminən az qala. Elə az qala tərcümə edirik. Deməli, indi burada cümlə nədir? We were driving very near to the cliff. Biz qayanın tam yaxınlığından sürürdük. Burada near yaxın. Və az qala qəza edirdik. Nearly sözün şərait dərəcəsi yoxdur. Çox az qala, biraz az qala, elə bir şey olmur. Nearly. Tez ol. More nearly deyə bir şey yoxdur. Nə var? Deməli, nearly var. Nearly də nə deməkdir? Az qala, təxminən, az qala deyir. Nə edirdik deyə biz? Qəza edirdik, az qala. Daha sonra keçirik növbəti suala. Hardla hardly'nin fərqi nədir? Hardın mənası, bax buradan yazdım, yəni digər hissədə var. Hardın mənası iki cürdür. Bir mənası çətindir, çətin. Bu sifətdir. Sifət. Bir də mənası gərgin. Yəni bir şeyi çox etmək, yəni mənasında. Bu isə zərfdir. Bir də hardly deyə bir söz var, hardly. Hardly sözün mənası çətinliklə, güclə, yəni çox az etmədən demək olar ki, yox, heçə hesab. Yəni təxminən bərabərdir nota. Bunlarda bir də vacib məsələlərdən biri odur ki, xəbərdən əvvəl və ya sonra işlənməyi vacibdir. Deməli, xəbərdən sonra işlədirik hard. Xəbərdən əvvəl isə işlədirik nəyi? Hardly. Deməli, hard harda gəlir? Xəbərdən sonra. Hardly gəlir harda? Xəbərdən əvvəl. İndi burada xəbərdən sonra gəlir. Xəbərdən sonra gəlir. Xəbərdən sonra gəldiyinə görə demək hardly olmaz. Hardlylər getdi. Veriyə görə nə gələr? Adi dərəcə gələr. Ona görə nəyə çıxaram? Hardırı çıxaram. İkinci tərəfdə isə feildən əvvəl gəlib. Xəbərdən əvvəl gəlib. Bunda hard olmaz. Hardly olar. Cavab B var. İnkar cümlədir. Və inkar cümlənin sonunda hansını işlədərik biz? Aydır işlədərik. Nə aydır ki, inkar işlənməz? Olsun ento inkarda işlənmir. Soda əlaqiyyatı yox, soda təsdiqdə işlənir. İndi gəlik bu suala. Bu sualda yenə link verb var. Seem'ə görə, seem, link verb idi seem. Baxın, burada var seem. Seem link verbdür. Link verbə görə gəlməlidir sifət. Səngə görə gəlməlidir zərf. Veriyə görə gəlməlidir adi dərəcə. İndi gəlirik, baxırıq bu suallara. Birincidə seem olduğuna görə sifət gəlməlidir. Zərfi çıxdıq. Cavab çıxdı. Sifətdir da. Daha sonra 47-də 48. Deməli,
Çalışmışam ki, yəni fərqli sualları salam. To be-yə görə nə gəlməlidir? Sifət. Spoke-a görə gəlməlidir zərf. Where-yə görə gəlməlidir adi dərəcə. Spoke çünki link verb deyil. Birincidə sifət, ikincidə zərf və adi dərəcədə. Deməli, indi burada baxırıq. İkincidə müqayisə olduğuna görə bunu çıxdıq. Loudly zərfdir deyə çıxdıq. Daha sonra birincidə zərf gəldiyinə görə bunu da çıxdıq. İkincidə loud yenə sifətdir deyə çıxdıq. Qaldı cavab nə? A variantı. Flew uçmaq. High ilə high-in fərqi nədir? Onu da yazaq. High nə deməkdir? Yüksək. Yüksək. Bir də yüksəyə. Deməli, high yüksək və yaxud da yüksəyə deməkdir. Yüksək mənasında sifətdir. Yüksəyə mənasında nədir? Zərfdir. Bu həqiqi mənadadır. Məsələn, high speed deyirsən. Yüksək sürət. Bu həqiqi mənadadır. Bir də var highly. Highly isə nə deməkdir? Yüksək səviyyədə. Bu məcazi mənadadır. Yüksək səviyyədə. Bu məcazi mənadadır. Highly. Bu adətən sifətin və zərfin qarşısında highly işlənir. Bax, bunu yadda saxlayın. Sifət və yaxud da zərfin qarşısında biz işlədirik adətən nəyi? Highly-ni. Highly. Məsələn, yüksək səviyyədə həyəcanlanmış, yüksək səviyyədə ixtisaslaşmış, yüksək səviyyədə nə bilim ödənilmiş, yüksək səviyyədə çalışılmış. Burada uçmaq deyir. Uçmağa görə nə olmalıdır? High. Highly olmaz. Yüksəyə uçdu da, hündürə uçdu. Veridən sonra isə adi dərəcə olmalıdır. Ona görə buna çıxdıq. İkincidə isə excited var. Excited nə deməkdir? Həyəcanlı. Yüksək səviyyədə həyəcanlanmış olar da. Sifətin qarşısında high olmaz da. Yəni yüksək həyəcanlanmış olur. Yüksək səviyyədə həyəcanlanmaq. Yüksək səviyyədə təcrübə toplamaq, yüksək səviyyədə həyəcanlanmaq, yüksək səviyyədə düşünmək, belə bir şey. Keçirik növbəti suala. Var respected sözü var. Respected nə deməkdir? Hörmət qoymaq. Düzdürmü? Yüksək səviyyədə hörmət qoyulmuş. Ona görə high olacaq da, high olmayacaq. İkincidə isə o yüksək səviyyədə hörmət edilmiş alimdir və özü haqqında yüksək səviyyədə danışır. Yəni bu demişdik də B variantıdır. Amma qrammatik cəhətdən demişdik ki, D duyğun gəlir. Özü haqqında hündürdən danışır. Biraz düzgün çıxmır. Loudly olmur. Məna cəhətdən bu test sorusunda belə D vermişlər. Deməli xəbərdən sonra nə gələcək? Xəbərdən sonra gəlirdi nə? Hard. Xəbərdən əvvəl nə gəlirdi? Hardly gəlirdi xəbərdən əvvəl. Deməli, birincidə olacaq hard, ikincidə olacaq nə? Hardly. Cavab oldu nə? B. Decision sözü nədir? İsimdir da, hə? Decision isimdir. İsimin qarşısında sifət gələr. Sifət. L-yi olanları çıxıram. Artiklı hansı dərəcədə işlənir? Adi müqayisə üstünlükdə işlənmir. Bunu da çıxdım. İkincidə spoke-a görə nə gəlməlidir? Zərf. Zərf. Veriyə görə də adi dərəcə. Onsuz da zərf deyil deyə B-ni çıxıram, qalır cavab. Adi və müqayisə. Bax, talented sözü var. Qabiliyyətli. Yüksək səviyyədə qabiliyyətli olar da. Düzdürmü? Yüksək səviyyədə qabiliyyətli. Highly. Orada da deyir ki, təxminən az qala udurdu deyir. Az qala udurdu, nearly. Yəni yaxın udurdu olmaz, az qala udurdu. 54. New, yəni bax sifətdir. Sifətdir. Sifətin qarşısında ya nə işlənməlidir? Ya sifətin qarşısında ya işlənməlidir highly, ya da işlənməlidir nearly məntiqlə bunlardan. Yəni demək olar ki, təzə idi. Az qala, yəni hardasa təxminən təzə idi. Yəni yüksək səviyyədə təzə idi, biraz uyğun gəlmirdi. Demək olar ki, təzə idi və girişin yanında dayanmışdı. Gəldik bura. Quantifier aiddir. İsimimiz var və necə isimdir? Cəm. Cəm isimdirsə maç çıxdıq variantdan. Elotun ofu yox, çıxdıq, maça çıxdıq. Qayda olaraq diqqətli olun. Bax, only'dən sonra və just'dan sonra, just'dan only eyni şeydir. A few
a little gələr. Bir də uşaqlar some gələr, some. Çünki some da FU ilə a little bərabərdir. Very'dən sonra, to'dan sonra və so'dan sonra isə olmayanlar gələr. Yəni nələr? Many, much, few və little gələr. İndi ikincidə much more olur. Deməli ikincidə olan gəlməzdi, yəni few gəlməzdi, qalır cavabına B variantı. Başa düşdük? Növbəti. Enough qaydasıydı. Enough'ın qaydasını bir daha xatırlayırıq. Enough gəlir harda? İsimdən əvvəl, sifətdən və zəfdən. Enough harda gəlir? Sonra. İndi burada experienced enough. Experienced sifətdir. Sifətdən harda gəlməlidir? Sonra gəlməlidir. Ona görə düzgündür. Deməli, enough experienced olmaz. Enough seats olar. Enough fast enough olmalıydı. Enough care, kifayət qədər qayğı. 1, 3 və 5. Cavab oldu D. Yəni burada baxırıq. Sifətdən sonra enough gəlib düzdür. Səhvdir. İsimdən əvvəl gəlib düzdür. Sifətdən sonra gəlməliydi. Enough helpers isimdən əvvəl gəlməliydi. 1, 3, 5. Cavab oldu. Nə deyirəm? Elçin qaydası. Elçdən sonra isim gəlmir. Elçdən sonra isim gəlmir. Ən vacibi budur. Elç gəlir sual sözündən və törəmələrdən sonra. Sual sözündən yəni who, what, bunlardan sonra gəlir nə? Elç. Bir də hardan sonra gəlir? Somebody, nobody, bunlardan sonra elç gəlir. Deməli isim var. Axır iki boşluqda isim varsa, axır iki boşluqda elç işlənməz. Elç getdi. Düzdürmü? Elç getdi. Pieces sözü necədir? Cəm. Little işlənməz. Qaldı cavab cəm. Növbəti sual. Bu sualda isim var. Suggestion sözü isimdir. İsimdir və necə isimdir bu? Sayıla bilən cəm isimdir. Düzdürmü? Ona görə maçı çıxdıq variantdan. İkincidə də söhbət nədən gedir yenə? Yenə suggestiondan gedir də, hə? Yenə suggestiondan gedirsə, demək ki, onda little olmaz. Buna çıxdıq variantdan. İndi elotun ofu yoxdur birinci tərəfdə, bəli. Ortada but var. But varsa nə olmalıdır? Bir-birinin əksi olmalıdır. Main elot of nə deməkdir ikisi də? İkisi də çox deməkdir. Uyğun gəlmir. Qalır cavab nə? Çox az. Çox təklif edildi, lakin azı qəbul edildi. Fame sözü şan, şöhrət sayılmayan. Sayılan olsa cəm olar da məntiqlə. Many çıxdıq, few'nu çıxdıq, qaldı cavab nə? 1-dən 3. Plenty of həm sayılan, həm sayılmayan işlənir, bilirik ki. Progress necədir? Əvvəllər plenty of yox idi uşaqlar testlərdə, indi artıq salınıb. Bu necədir? Sayıla bilməyəndir. Menini çıxdıq, fiyini çıxdıq. Qaldı cavab nə? 1-dən 3. Bir dənə isti su olsa yaxşı olardı. Ceyim gətirim mən. Bir dənə zəhmət olmasa. O şeydə var ya, çaynikli bir dənə yan ver, bölümdən şey baxmaqda. Cümlə təsdiqli inkar. Təsdiq. Neither çıxdıq, either çıxdıq. Düzdürmü? But olanda necə olur? Təsdiqsə inkar olmalıydı. Düzdürmü? Bunu çıxdıq. Qaldı cavab nə? Yəni qayda olaraq biz bilirik ki, so, to və also nədə işlənir? Təsdiqdə. Neither və not either nədə işlənir? İnkarda. Either özü inkar deyil, amma nədə işlənir? İnkarın sonunda. Had to modal feildir. Birinci növbədə cümlə təsdiqlə inkar. İnkarı çıxdım. Either'da inkarın sonunda işlənir. Qaldı B. Had to modal feildir. Have to'nun sualın inkarı do ilə, has to'nun nə ilə düzəlir? Does-la. Had to nə ilə düzəlir? Did-lə düzəlir. Deməli 64-də has been var, has been təsdiqdir. Yəni inkar getdi. Qaldı cavab nə? Növbətidə apostrof s-nin ən qısasıdır burada. Is-in qısasıdır. Çünki has'dən sonra ing gələ bilməz. Belə bir şey yoxdur.
Has been'dən sonra ing gələ bilər. Yəni has ing deyə bir şey yoxdur. To be-dən sonra ing gəlməlidir. O isdirsə onda 2 ilə 3-ü çıxırıq, qalır cavabına 1 ilə 4. Yəni D variantı. Növbəti sualda kat var. Kat. Hansı zamandadır? Keçmiş. Çünki indiki olsa kat olardı və təsdiqdir. Təsdiqdir deyə aydır çıxdıq. Tu ilə inkar işləmir çıxdıq. 1 olar, 2 olar. Bax da ona təsdiqsə inkar olur. 1, 2 və 5. Cavab olur nə? B variantı. So do I. Demək bunun əvvəlki cümlə necədir? Təsdiqdir. Bunun əvvəlki cümlə təsdiqdir. Və indiki zamandadır. Əgər indiki zaman olsaydı set yox necə olardı? Set. Hung olsaydı necə olardı? Hunks. Read olsaydı necə olardı? Reads. Choose olsaydı necə olardı? Chooses. Has to. Sualın en öncələri bayaqdır. Do'dadır. Hung. Aynen hunks. Deməli, does. İndiki zaman olsa is. Had to keçmişdi. L-e-adısı olar da, yəni də. Has to. 69. 69'da neither do I. Deməli, bundan əvvəlki cümlə inkardır. Və indiki zamandadır. Bu təsdiqdir deyə çıxdı. Bu kat indiki olsaydı cuts olardı. Bunu da çıxdı. Deməli, bu never inkardır. Bunu saxlayaq. Bu təsdiqdir deyə bunu da çıxdı. B'də let indiki olsa let's olardı. Qaldı cavab Y var. Sonra have been. Have been desə, demək have burada necə feildir? Köməkçi feil. Demək özünə düzəlməlidir. Və cümlədə təsdiqdir. Neither'dan aydırı çıxdı. Have nə olan variant hardadır? A'dadır. Had to didlə düzəlməlidir. Did olan variant hardadır? B'dən. Are varsa təsdiqdirsə, aydır çıxdıq, neither çıxdıq. Are nə olan variant hardadır? Y'də. Deməli, bu da zamanların uzlaşmasıdır. Zamanların uzlaşmasında ən vacib qaydalardan biri nə idi? Bağlayıcının olduğu tərəfdə iki zamandan biri gəlməlidir. Yəni when, as soon as və s. hamısının olduğu tərəfdə nə gəlməlidir? İndiki sadə, digər tərəfdə nə olur? İndiki sadə ya da gələcək sadə. Bu bir. Əgər when'in olduğu tərəfdə keçmiş sadə gələrsə, digər tərəfdə nə olur? Keçmişlər. Bütün keçmişlər. Amma when'in olduğu tərəf və burada gələcək olmaz. Gələcək olmaz. Buna görə gələcəkləri çıxdım. Bitmiş olmaz. Bunu da çıxdım. İndi A'da keçmişlə indiki olmur. Onu da çıxdı. Qaldı cavab nə? D variantı. Yenə as soon as'dir. Eyni şeydir. Bax, as soon as'ın olduğu tərəf və burada has olmaz, will olmaz, had olmaz, will olmaz. Hər iki tərəf keçmiş cavab C. Keçdik növbəti. After var. Bağlayıcının olduğu tərəfdə. Yenə will olmaz, have olmaz. İndiki ilə keçmiş olmaz yerdə. Qaldı cavab C variantı. When var yenə. When'in olduğu tərəf və bu tərəfdə has olmaz, will olmaz, had olmaz. Keçmişlə indiki olmaz. Qaldı cavab B. If'in olduğu tərəfdə will olmaz, will olmaz. İndiki ilə də keçmiş olmaz. Qaldı cavab nə? B variantı. If'in olduğu tərəfdə yenə will olmaz, indiki ilə keçmiş olmaz, keçmişlə indiki bitmiş olmaz, qaldı cavab. While var. While'ın qaydası necə idi? Hər iki tərəf keçmiş davam edici. Ya da keçmiş davam edicidən keçmiş sadə. While'da belə olur da. While'da keçmiş davam edici, əvvəldə ya keçmiş davam edici, ya da keçmiş sadə. İndi variant elə A'dır, gördüyümüz kimi. B unsur uyğun gəlmir. 80'də yenə while'dır. Keçmiş davam edicidən keçmiş sadə ilə A'dır. 81. 81'də if var. If'in qaydasına əsasən, if'in olduğu tərəfdə yenə have olmur, will olmur. Bunu çıxdıq. Conditional'dır, bəli. Conditional'ı 3 dənə conditional var idi bildiyimiz kimi. Bizə lazım olan. Daha doğrusu zero conditional da var ondan yanaşı. Bu haradaydı?
Bunu keçən səfər də göstərdi. Ha, buradadır. Deməli, ifin qaydasına əsasən ifin olduğu tərəfdə indiki sadə. Əvvəldə nə olurdu? Gələcək sadə. İfin olduğu tərəf indiki sadə, əvvəldə gələcək sadə. İfin olduğu tərəf əgər keçmiş sadə olsa studied, əvvəldə nə olmalıdır? Would V1. İfin olduğu tərəfdə had olsa, digər tərəfdə would have V3. Bunu yadda saxlamaq üçün demişdim ki, bəli, indiki ilə gələcək. Keçmişlə bilirsən ki, would olur hər iki halda. Amma yadda saxlamaq üçün demişdim ki, burada studied bir dənəlidir, bir dənəli feildir. Bir dənəli olanda ona qarşı iki dənəli olur. İki dənəli olanda ona qarşı olan neçə dənə olur? Üç dənə olur. Belə yadda saxlaya bilərsiniz demişdim. İndi gəlirik sualımıza. Ifin olduğu tərəfdə left keçmiş olsa want gələcək olmaz. Bu getdi. Live indiki olsa would keçmiş olmaz. Çünki would ancaq bu yanda keçmiş olanda işlənir. Live onun indikidir. Had olanda would have V3 bu da olar. Yeni mövzu. Would have missed olur da. Qaydaya diqqətli baxmadım. Would have V3 bax. Would have V3. Had olsa səhvdir, şey olmur. Hə, olmaz deyirsən. Elə bilmişəm ki, şeydir. Elə bilmişəm olar mı mənasında olmaz soruşun. Ifin qaydasına əsasən had olanda gələcək olmur. Ifin olduğu tərəfdə gələcəklərin heç biri olmur. Wouldlar olmur. Y-də də studied keçmişdir, bir gələcək olmur. Studied keçmiş, would da keçmişə nəzərən gələcək. Yəni ifin olduğu tərəf have indiki both keçmiş. B-ni saxlayırıq. Keçmiş had bir gələcək. Have indiki would keçmiş. Have deyə bir şey olmur bu tərəfdə. Have had deyə olmur. Həm də indikindən keçmiş olmur. Qalır B variantı. 84-də ifin olduğu tərəf, yəni ifin yanı, sağ yanı, əvvəldə də sağ yanı. Orada will ilə would'u çıxırsan, qalır cavab nə? 1 ilə 4. Cavab oldu C variantı. Yəni ifin olduğu tərəfdə, yəni burada will olmaz. Had olanda will olmaz. Çünki will ancaq indiki ilə işlənməlidir. Did keçmişdi, will gələcək olmur. Sonra does indiki might keçmiş, o da olmur. Qalır cavab nə? Y. Yəni if var, amma bu dəfə if ortadadır. Ifin sağında nə olmur? Have olmur. Will olmur. Çıxdığım variantı. Had olanda would have olur. Cavab D variantı. 87-də deməli ego var. Keçmiş sadə. Keçmiş sadə olmayanları çıxdım. Since var, bax since. Since olan nə işlənməlidir? Bitmiş. İndi bax normalda since'in qaydası odur ki, since'dən sağda keçmiş sadə, əvvəldə indiki bitmiş. Amma burada əvvəldə keçmiş zaman olduğuna görə bu mənə deyir ki, bitmiş olsa da belə keçmişin bitmiş olsun. Olur cavab nə? D variantı. Yəni deyir ki, 2 gün əvvəl mən müəllimlə görüşdüm. Kimi ki görməmişdim. Yəni ondan qabaq görməmişdim. Məktəb bitəndən bəri görməmişdim. Gəldik passivə. Passivdə will-dirsə nə olmalıdır? Will be olmalıdır. Will be olan variant harda var? D-də. Düzdür? Sonra cleans indiki zamandasa is olmalıdır. Is olan variant hardadır? C-də. Is being olmaz. Bu davam edici zamandır. Düzdür mü? Aysu. Translate hansı zamanda? İndiki olan variant hansıdır? A. Cavab oldu nə? B. 89-da C. Deməli, since arasında yerlərində qarşılıq olub, zamanlar sonrasına gəlib bunun. Problem yoxdur. Ego var. Ego keçmiş sadədir. Since olanda indiki bitmiş olur. Qaydamız belədir. Daha PDF açmıram. Keçmiş sadə. Sonda since olanda, bu since olanda. Burada have has olur, had olmur. Have, has ve 3. Çünki bayaqların niyə olmadı? Keçmiş bitmiş oldu. Çünki onda bir dənə də əvvəldə cümlə var idi ona görə.
olmayanda bu olur indiki bitmiş. Sistem varsa ki, sistem varsa diqqətli olun. Sistem varsa keçmiş sadə ilə, bax bu keçmiş sadə birincidə left. Amma keçmiş sadə ilə sistem olanda indiki bitmiş olur. İndiki bitmiş də hardadır? Yerdə. Bunu yadda saxlayın. Mənim dostum bir ay əvvəl getdi and he hasn't called me only a few times. Bir neçə dəfə zəng eləyib bundan bəri. When'in olduğu tərəf, yəni sağında, yanında have gəlmir, will gəlmir, will gəlmir. Met keçmişdə has indiki. Həm də keçmiş indiki olmur. Bəli, indi when'in olduğu tərəf keçmiş olub. Yet də mənə deyib ki, bitmiş və inkar olsun. İkisinin də tələbini yerinə yetirir. When'in olduğu tərəf keçmiş olduğuna görə bu mənə deyir keçmiş olsun. Yet də deyir ki, bitmiş və inkar olsun. Olur nə? Keçmiş bitmişin inkarı. Cavab olur. Davam edirik. Deməli, passive voice. Clean hansı zamandadır? Keçmiş. Keçmişsə was were olmalıdır. Was were olan variant hardadır? A'da. Keçmişə çevirdim. Məhsulu tapmaq üçün zamanı tapırıq. Qarı getdi. Took hansı zamandadır? Keçmiş. Was were olmalıdır. A'da var. B'də var. Was been olmaz. İndi somebody ilə başlayıbsa demişdik ki, eyni mübtəda ilə başlamaz. Qalır cavab A variantı. Have eaten'dırsa have has been olmalıdır. Have has been hardadır? Y'də. Niyə A olmaz? Eyni mübtəda ilə başlamaz. Soruşur ki, məhcul növdə olan cümləni tap. Məhcula çevir filan demir. Məhculda olanı tap. Bunun üçün ən vacib qaydalarımız bizim nə idi? Demişdik ki, qoy bu ümumi summary-də deyəsən olmalıydı həmin söhbətlər. Bir də ayrı PDF axtarmayayım. Əslində burada hamısı var idi, bayağı uzlaşmalar evi yox. Deməli, burada bunlar məhcul deyil. Hansılardır məhcul olmayanlar? To be-nin yanında sifət gəlsə məhcul deyil. To be əvvəldə, sonda sifət gəlsə məhcul deyil. To be-nin yanında isim gəlsə məhcul deyil. To be əvvəldə, sonda müstəqil gəlik gəlsə məhcul deyil. Zeri zərar varsa nə deyil? Məhcul deyil. İndi həmin qaydaya əsasən sonda nə var? Sifət. Demək bu nə deyil? Məhcul deyil. Daha sonra was barking. To be-dən sonra nə gəlib? ING. Bu davam edici zamandır. Buna çıxdıq. Qaldı cavab nə? 1 və 3. Burada bura gətirəndə o passivdir. Sualıdır da. Deməli, nəqlidə necə olmalıdır məhcul üçün? To be-nin yanında V3 nəqlidə. Sualda necə olmalıdır? To be və 3-ün arasında mübtəda. Bu hallar nədir? Məhcul. Burada da to be ilə V3-ün arasında mübtəda işlədir. Hə? Bura onlar deyir, dənizin kənarına tərk ediliblər. Növbəti sualda yenə məhcul soruşur. To be V3 var. Bax, has been var, to be var. Amma V3 yoxdur. 3-də was great. To be'dən sonra nə gəlib indi burada? Sifət gəlib, çıxdı. Was hidden, to be V3 var. 1-4. Cavab oldu. A variantı. 98. Has written'dırsa have been, has been olmalıdır. Və sual cümləsində to be ilə V3-ün arasında nə işlənməlidir? Mübtəda. Yəni, əvvəlki cümlənin tamamlığı, yeni cümlənin mübtədası. Əvvəlki cümlənin tamamlığı yazaq da, qoyur daha aydın olması üçün. Əvvəlki tamamlıq mübtəda kimi. Have been, has been olanda, had been olanda, will be olanda, onda have ilə be'nin arasında, will ilə be'nin arasında işlənmiş olur. İndi həmin qaydaya əsasən, deməli, have ilə be'nin arasında S-seyis olan variant axtarmalıyıq. Elə deyəsən A. Had zaman uyğun gəlmir. Have-in be'ni yoxdur. Burada da have əvvəldə olmalıydı. Yəni, have ilə be'nin arasında olmalı. Gəldik. Cümləmizin tamamlığı. Tamamlığımız nədir? My notes'dur da, düzdürmü? Bu harada işlənməlidir my notes sözü? Were-lə given arasında. Were-lə given arasında my notes olan variant haradadır? D-da. Bu niyə olmur? Were been olmaz. Soyuq olmuşsa. Deməli, sent keçmişdədir.
Was were olmalıdır. Were ilə sent'in arasında gifts olmalıdır. O were ilə sent yan yana olmaz. Been yo olmaz. Were ilə sent'in arasında gift olan variant hansıdır ki? Bax, who olanda who by ya da ki by whom verərsən. Eyni şeydir bunlar. Daha sonra water sözü sulamaqdır. Burada nə gəlib? Tree gəlib, düzdürmü? Bu harda olmalıydı? Was-la water'ın arasında. Cavab elə adı. Yəni was water yan yana gəlib, izin zamanı uyğun gəlib. Was water yan yana gəlib, was being olmaz. Burada nə soruşur? Hansı cümlə məchuldadır? Sual cümləsində sonda sifət varsa məchul deyil. Bu getdi. Zeri zerar varsa demişdik məchul deyil. Cavab oldu nə? 1 və 4. 103-də have been var. Have been'dən sonra nə gəlib burada? Late. Late sifətdir. 102 idi də. 102-də cavab C idi. 103-də deməli have been'dən sonra nə gəlib? Late. Late sifətdir. Düzdürmü? Bu getdi. Was-dan sonra nə gəlib? Terrible. Terrible da sifətdir. Cavab oldu nə? 2-3. Y variantı. Növbəti sualda deyir ki, hansı cümlə məchula çevrilə bilər? Ya bilməz, bilməz. Bilər və bilməz. Burada bilməzi soruşur bizdən. Biz bilirik ki, əgər cümləmizin tamamlığı varsa, məchul növə çevrilə bilir, tamamlığı yoxsa çevrilə bilmir. Düzdürmü? İndi həmin qaydaya əsasən burada biz bir neçə feil yazmışdıq. Əslində bunlar nisbidir. Yəni illa da bunların hamısını bildin, bəs eləyir demək deyil. Amma ən çox lazım olanlar, məsələn, snow, rain, yağışın yağmağı, qarın yağmağı, happen, take place, occur, rise, set, appear, disappear, leave for, arrive, look, seem, to be-nin formaları. Cümlənin əgər xəbəri was were ilə izlə verilibsə, onda o məchula çevrilə bilməz, olmaq feili. Become çevrilə bilməz, have sahib olmaq çevrilə bilmir. Yəni bu feillər varsa çevrilə bilmir. Qaçmaq, qaçılmaq olmur, işləmək olmur, məsəl üçün. Həmin şeyə görə, məsələn, take place çevrilə bilmir. Bizə çevrilə bilməyən soruşurdu. Snow da çevrilə bilmir. Çevrilə bilməyən nədir? 1-lə 2-dir. Məsələn, 3 niyə çevrilə bilir? Aldı, stamp, ştamplar, paketlədi, hər şeyi, tamamlıq var. Tamamlıq varsa Çevrilə bilir, Məsələn, take place çevrilə bilmir. Bizə çevrilə bilən soruşur, tənbih. Disappear çevrilə bilmir. Bayaqki o qaydada var idi. Bax. Take place var. Görürsünüzmü? Disappear da burada var. Yəni bunu əzbər bilməsəz də tapmaq olar. Deməli, çevrilə bilməyənlər 1-lə 3-dür. Çevrilə bilənlər hansıları? 2-4-dür. İndi 2-də bax. İnkişaf etdirdi tələfüzünü. Tamamlıq var. Yoxladı xəstəni. Tamamlıq var. Cavab oldu nə? 2 və 4. 106-cı sualda hansı çevrilə bilər deyir, bilər. Mənim bütün oğullarım gitar ifa edə bilir. Gitar ifa edilə bilir də, tamamlıq var da, düzdürmü? Çevrilə bilir. Həkim yoxladı Niki, bu da çevrilə bilir. Are playing, oynamaq məchulda çevrilə bilmir. Oynanılmaq, yəni tamamlıq da yoxdur. Üzmək çevrilə bilmir, çünki burada tamamlıq yoxdur məntiqlə. Cavab olur 1-lə 2, B variantı. 107-də çay axır, şiddətli, axılmaq deyə bir şey yoxdur. Frank borc aldı, biraz pul, tamamlıq var, demək çevrilə bilir. 3-də də təlimatçı cavablandırdı sualları, tamamlıq var, demək cavab olur nə? 2-3. Gəzmək çevrilə bilmir. Çevrilə bilən soruşursa 2-3 idi, cavabımız Y variantı. Deməli 108-ci sualda, 108-də haven't to olmur, don't have'in to'su yoxdur. Bu getdi, bu getdi. Ough'un to'su yoxdur. Sonra will be able to olmalıdır, B'si yoxdur. Will be able to, cavab oldu D variantı. Daha sonra yenə haven't to olmur, don't have'in to'su yoxdur, ough'un to'su yoxdur. Will be able to, düzgün yazılışa fikir vermək lazım modal feillərdə əsasən. Modal feillərdə biz bilirik ki, düzgün yazılış vacibdir. İndi burada but didn't verib. But didn't verib. Deməli, bu sənə deyir ki, bundan əvvəlki cümlə nədədir? Təsdiqdədir. Özdə elə bir dənə cümlədir ki, onun inkarı didlə düzəlir.
Demək, təsdiqli və inkar dillə düzələn variant. Nə ola bilər? Hansı söz olar? Məsələn, can olsa can't olar. Must olsa mustn't olar. Ought olsa ought not olar. Could olsa couldn't olar. Had to olsa nə olar? Didn't. Deməli, spent. Uşaqlar, bunu yadda saxlamaq lazımdır. Daha bir də qaydaya girmirəm. Biz bilirik ki, modal feillərdən sonra nə gəlməlidir? V1. Modal feildən sonra nə gəlməlidir? V1. Əgər modal feillərdən sonra have gələrsə, onda nə gəlir? V3. Adətən də testlərdə bizə lazım olur should, have, V3. Keçmişdə edilməsi lazım olub da edilməyən şey təəssüf. Gərək sən dərslərini oxuyaydın. Fərqi yoxdur olsun. Gərək sən dərslərini oxuyaydın. Yəni oxumuyubsan. Və yaxud da gərək mənasız şeylərə çox pul xərcləməyəydim. Amma xərcləyib deyək də. Bu da spent nədir? V3'dür. Deməli, ought to'dan sonra V3 olmur, should'dan sonra V3 olmur, ought to'dan sonra V3 olmur. Demək, ya should have'dir ya da shouldn't have'dir da. Çünki V3 gəl baxın. Orada mənasız şeylərə pul gərək xərcləməyəydim. Məna cəhətdən olur B var. Taken. Taken V3'dür. Deməli, həmlə olanlardan biri olmalı. It was a great opportunity. Nədir o? O çox böyük bir şans idi. Gərək iş təklifini qəbul edərdim. Təşəkkür edirəm. Deməli, olur nə? Should have. Cavab olur D variantı. Növbəti sualda ought to'dan sonra told olmaz. Necə olardı burada? Tell. Modal feildən sonra V1 gəlir. Should have V3 olar. Might'dan sonra told yox. Necə olmalıydı yenə? Tell. Modal feildən sonra V1. Should have told yox. Tell yox. Necə olmalıydı? Told olmalıydı. Told. Olurdu. Bu da getdi. Bu da getdi. İndi qaldı iki variant. Deyir ki, gərək sən ona deyəydin ki, oturacağın üzərindəki boya yaşdır da, hələ nəmdir. Should have told. Deməyəydin olmadı, deyəydin olur. 14. 14'də listened ed var. Ed varsa demək ki, should have olanlardan biri olmalıdır da, düzdür mü? Should have. İndi gördün deyə indi vəziyyət nə oldu? Sən gəlib mənim məsləhətlərimə qulaq asaydın. Should have. Sonra gone V3'dür. Demək should have olan olmalıdır. Çünki V3 gəlibsə should have olur. Might'dan sonra V1 gəlir. Ouught'dan sonra V1 gəlir. Could'dan sonra V1 gəlir. Ouught'un tusu yoxdur. Qaldı should have. Should'dan sonra to gəlmir. Getdi mi? Should have'dən sonra calling yox, called olmalıydı. Bu da getdi. Getdi. Ought to'dan sonra called yox, call olmalıydı. Bu da getdi. Might'dan sonra to gəlmir. Qaldı cavab nə? İndi gəldik burada məsələ nədir? Biz bilirik ki, have-lə, have, has, had-lə to'nun arasında heç nə girməz. Have-lə to həmişə necə olmalıdır? Yan-yana. Have-lə to'nun arasında söz giribsə, demək ki, o modal deyil. Ona görə biri çıxdın. 3'ü çıxdın. Qaldı cavab nə? 2 ilə 4. Nidin də inkarı həmişə necə gəlməlidir? Özü ilə cavab. Yap. Hə. Deməli belə. Deməli have-lə to necə olmalıdır deyik yan-yana. Burada da yenə bax had-lə to necə olmalıydı? Yan-yana getdi. Have-lə to olmalıydı yan-yana. Bu da getdi. Cavab oldu nə? 3 ilə 4. Yəni C variantı. Deməli gəldik bura. Burada nə var? Bağlayıcı mövzusudur. Conjunction mövzusudur. Deməli either and deyə bir şey yoxdur. Neither no yox. Necə olmalıydı? Nor. Either and yox. Or olmalıydı. Neither or yox. Nor olmalıydı. Bu bir. İkincisini qaldı iki variant. Bəli, bu tərəf təsdiqdirsə, əvvəlin olmalıdır inkar.
Ayrıcı sual qaydasına əsasən. İndi have you verirsə demək birinci təmin olub inkar. İnkar da hansıdır? Neither nor. Yəni did they varsa birinci təmin necə olmalıdır? Neither nor cavab oldu C. İndi gəldik bura. The children stayed at home. Uşaqlar evdə qaldılar. Çünki as in because yağış yağırdı. C. Növbəti sualda onlar dərsə gecikmişdilər. Çünki avtobusa çata bilmədilər. As in because. Cavab oldu yenə 1-3. O soyuducuya qoydu südü xarab olmamasından ötürü. Dandan ötürü məqsədi ilə so that yeni salınan bağlayıcılardan biridir. So that o məqsədi ilə ona görə dandan ötürü in order to elə bir ki də məna etibarilə. Gəldik buraya. Burada da nə deyir? Mrs. Marvel günəş enerlərini geyinmişdi. Əvvəlcə ikinci tərəf verdim, sonra birə qayıtdım. Qaranlıq və buludlu idi. Baxmayaraq ki, even though. Petrolun qiyməti çox bahadır. Therefore, ona görə də maşın sürməkdən qaçınıram. Therefore, ona görə də. Gəldik buraya. Qaydaya əsasən ask, wonder, tell, want to know-dan sonra that işlənmir. İndi həmin qaydaya əsasən that-i çıxdıq. İsimdən sonra nisbə əvəzlik kimi what işlənə bilməz. Cansızsa nə işlətməliyik? Which yaxud da that işlətməliyik. What'ları da sildim. Qaldı cavab deyim. Job cansızdır. Biz bilirik ki cansız və heyvan olanda which ilə that olur xəbər gəldiyində. Mübtəda xəbər gəlinə which, that və boşluq olur. İndi həmin qaydaya əsasən cansızdırsa nə olmalıdır? Which və yaxud da that olmalıdır. 2 ilə 3. Burada qayda nə idi? Two of brothers. İndi burada qardaşlar sözü var. Təyin edicisi isim gəlir. Verilənlərin hansından sonra təyin edicisi isim gələ bilər? Whose. Kimin ki qardaşlarının ikisi. Who brothers, which brothers olmur da. Kimin ki qardaşlarının ikisi. Orada hətta demişdik ki, two of his brothers qoya bilirsənsə, his. Onda his'in yerinə nə qoyursan? Whose qoyursan. Növbəti sualda word sözü cansızdır. Cansızsa nə olmalıdır? Which və that. Cavab oldu 1 ilə 2. C variantı. Növbəti sualda isimimiz cəm, xəbərimiz necədir? Cəm. İsimimiz cəm, xəbərimiz tək. Biz bilirik ki, a number-ın xəbəri the number of cəm, the number of-un xəbəri isə tək. Demişdik ki, yadda saxlamaq üçün t ilə başlayanın xəbəri tək olur. Belə yadda saxlaya bilərsiniz. Amma hər ikisindən sonra isim cəm gəlir. Ha. İndi birincidə cəm, ikincidə tək olan variant hansıdır? Birincidə cəm, ikincidə tək. Cavab oldu nə? Y variantı. A number, ikincidə the number. Oflu ifadələrdə ara baxmaq lazımdır. Ofdan əvvələ. Article sözü necədir? Cəm. Cəmdirsə nə olar? Are, have, were. Cavab oldu nə? 1, 2, 3. Cavab oldu Y. Ofdan əvvələ baxırıq. Product sözü necədir? Cəm. Product sözü cəm. Həzi çıxdıq, bozu çıxdıq. Qaldı cavab nə? 1, 4, 5. B variantı. Demək, növbəti sualda yiyəlik halda olan birləşmələrdə ləm sözü cəmdir. Amma hara baxmaq lazımdır? İkinciyə. Will sözü necədir? Tək. Təkdirsə arla börü çıxdı. Qaldı cavab nə? 3 ilə 4. Cavab oldu D variantı. Deməli, indi cümlə şəklində onda isimlər ardıcıl işləndiyi zaman isim üstə gəlinsin, isim ifadəsində əsas söz hansı söz olur? İkinci. Xəbər ikinci ilə özlaşır. Söz önü olduqda onda isim hansı isimlə özlaşır? Söz önündən əvvəlki isimlə özlaşır xəbər. Həmin qaydaya əsasən information centers'da ikinci isimə baxmaq lazımdır. Centers'dan iz olmaz. To-dan əvvələ baxırsan. Solution təkdir deyə were olmaz. Popularity sözünə görə həz olar.
Polisə görə də were olar. Polis çünki həmişə cəmdə alınır. 3-4. Cavab Y. İndi 35-də the number of-da araya sifət girə bilər. Exact number ola bilər. The number of-un xəbəri nədə olmalıydı? Təkdə, ar cəmdədir. Of-dan əvvələ baxırıq. Kiçik sözü necədir? Təkdə. Burada look yeri necə olmalıydı? Looks getdi. News agencies ikinciyə baxırıq. Agentlik cəmdir. Sonra indən əvvələ baxırıq. Rise-a görə nə oldu? Is cavab oldu düz. 3 və 4 cavab oldu. Nə variantı? D variantı. There were 3 jugs of compote. Burada nəyə baxırsan? Of-dan əvvələ. Jugs sözü necədir? Cəmdir. Cəm olduğuna görə were olarmı? Olar. Sonra of-dan əvvələ baxırsan, jug sözü təkdir deyə were olmaz. Jugs sözü cəmdir deyə was olmaz. Kompot da təkdir deyə olar. 1 ilə 4 cavab oldu B variantı. Daha sonra of-dan əvvələ baxırıq. Barrel sözü necədir? Cəmdirsə were olar. Barrel sözü necədir? Cəmdir. Was əvəzi necə olardı? Were olmalıydı. Sonra barrel necədir? Təkdə. Təkdirsə was olar. Sonra barrels necədir? Cəmdə. Was əvəzi necə olmalıydı? Were. Cavab oldu nə? 1 və 3 oldu cavab. Deməli the river overflow its banks. Burada nəyə baxmaq lazımdır? Biz keçən səfər mən demişdim yadınızdadırsa. But due to, because of, in spite of, despite, bir də as a result of. İndi due to ilə because of nə deməkdir? A görə. In spite of, despite nə deməkdir? Baxmayaraq ki, as a result of nəticəsində. Sadəcə burada məsələ nədir? Bunlardan sonra nə gəlir? Söz və ya söz birləşməsi gəlir. Due to ilə because of-un because-dan as-dən fərqi nə idi? Bunlardan sonra söz birləşməsi gəlir. Because-dan sonra nə gəlir? Cümlə gəlir. In spite of-la despite-da da yenə söz birləşməsi gəlir, amma although ilə də o da nə gəlir? Cümlə gəlir. Yəni bunları sadəcə hara yazmışam deyə tapsam göstərərdim. Mənə elə gəlir ki, burada olmalıdır. Tapa bilsə inşallah ki, buradadır. Buradadır da elə, burada var. Baxın, diqqətli olun. Because və as, since. Çünki deməkdir A-ya görə. Because of-dan due to nə deməkdir? A-ya görə söz və ya söz birləşməsi. He couldn't go hiking because it was raining, as it was raining. We couldn't go hiking as olmaz, because olmaz. Çünki heavy rain nədir orada? İsimdir. Due to heavy rain, because of heavy rain. Ayşə qulaq az. Although, though və in spite of. Although və though-dan sonra cümlə gəlir. In spite of-dan despite-dan sonra söz və ya söz birləşməsi gəlir. Biz hiking, yəni piyada gəzintiyə getdik. Yağış yağırdı. Baxmayaq ki, yağış yağırdı. Oldu da. İndi burada baxın. Biz piyada gəzintiyə getdik. Güclü yağışa baxmayaraq. In spite of, despite. Burada diqqət yetirin nəyə? In spite of-u verilməyəndə bu səhvdir. Despite-lə də of verilmə səhvdir. Ay soxur. In spite-lə of verilməyəndə səhvdir. Despite-lə də of veriləndə səhvdir. Bunlara diqqət etmək lazım testlərdə. İndi gəlir suala. Deyir ki, çay deyir, sahillərindən deyir, kənardan axırdı. Güclü yağıntıya görə. Görə nədir? Güclü yağışın nəticəsi olaraq as a result of. İndi orada nə deyir? Kiçik deyir, kiçik as a result. Burada as a result of-dan sonra gözün söz birləşməsi gəlib də. Güclü yağıntının nəticəsi olaraq yəni. Daha sonra yəni məsələn due ola bilər mi? Due. Due to olsa olar. Tuzsuz.
Orada nədir? Many small business had to adjust their practice. The new law. Nədir orada? Yeni qanuna görə. Due to. O nəhayət ki nail oldu öz klinikasını açmaq xəyalına nail oldu. İllərdir özünü həsr etməsinin nəticəsi olaraq. Necə olacaq indi orada? As a result of. Bunlar söz önündə uşaqlar verilir. Buna görə mən bunları salmışam ora. Söz önündə verilən yeni qaydalardır. Gördüyünüz kimi əksəriyyəti yeni qaydalardır. She missed the train. O qatarı qaçırtdı. İndi olacaq because of the traffic jam. Nəqliyyatdakı olan tıxaca görə. Because of. 141. Deməli, gəldik bura. Nə deyir orada? Əvvəl yenə ikinci tərəf oxuyuruq. Biznes sahələri öz işləmə üsullarını dəyişməlidirlər. Yeni tənzimləmələrə görə. Yeni tənzimləmələri görə nə olar? As a result of. Niyə because olmur? Çünki of'u yoxdur. Do'nun to'su yoxdur. Until'lə tilin əlaqəsi yoxdur. Among'dan sonra da əlaqəsi yoxdur. Among arasında demək. Hə? 141-də nə idi cavab? 141-də cavab Y idi. Deməli, növbəti. Bu mürəkkəb tamamlıqdır. Mürəkkəb tamamlıqda letlə uşaqlar, əvvəlki mürəkkəb tamamlıqdakı qaydalar demək olar ki, nə olub? Əvvəlki mürəkkəb tamamlıqdakı qaydalar demək olar ki, ixtisar olunub. Bax, burada əvvəl qaydamız var idi bizim. Letlə make olanda tuzsuz olurdu. See, notice, watch, observe, hear, feel. Tuzsuz ya da inci. Bilsəz yaxşı olar, amma qaydada çıxarılıb. See, notice, watch, observe, hear, feel. İkinci sıra çıxarılıb. Geri qalanlara tu ilə. Want, ask, expect, would like, tell. Bunlar da necə olur? Tu ilə. Deməli, letlə make olanda dedik ki, tamamlıq gələndə nə olur sonra? Tuzsuz. İndi meydə görə tuzsuz olan variant hansıdır? C. Uşaqların problemi nədir bilirsinizmi? Burada bilmirlər ki, hansı qayda. Bilsələr mürəkkəb tamamlıqdır, cavabı yazacaqlar. Qaydanın mürəkkəb tamamlıq olduğunu bilmirlər. Problem olur. Deyək da, müəllim mürəkkəb tamamlıq bir şey. Yəni, mürəkkəb tamamlıq olduğunu bilsə yazacaq zaten. Askıt keçmiş zamandır. Keçmişsə nə olmalıdır? Keçmiş olmalı düşünürük. Elədir mi? Amma elə deyil. Elə deyil. Burada nədir? Mürəkkəb tamamlıqda askıya görə tu olmalıdır. Cavab oldu nə? Çək. Yəni çaşmamaq lazımdır. Onu göstərmək istəyirəm. Yəni ask keçmiş zamanda elə düşünür imtahanda. Deyir ki, orada hə, çek dolar da. Amma elə deyil. Yəni bu nədir? Mürəkkəb tamamlıqdır. Aska görə nə olmalıdır? Yenə tu olmalıdır. Qaldı cavab D variantı. İndi burada nə gəlib ki, buradakı tuzsuz olub? Letlə made olanda tuzsuz olur. Expectlə want olanda tu olmalıydı. Cavab oldu nə? 1 və 3 B variantı. Deməli gəldi, burada nəsə gəlib ki, buradakı tu olur. Nə olar? Askla want olansa nə olmalıdır? 1 ilə 2 cavab oldu Y variantı. Deməli 148-də bax burada isə gerund qaydasıdır. Bax indi bayaqki ilə bunu qarışdırmamaq lazımdır. Burada da tu gəlir, düzdür. Amma burada görsən wantdan sonra tamamlıq yoxdur. Bax bunu qarışdırmayın. Bir var, wantdan birbaşa sonra tulu verb gəlir. Bu bir qayda. Bu gerunddan məstər qaydasıdır. Bir də var ki, wantdan sonra tamamlıq gəlir. Sonra tulu verb gəlir. Bu isə mürəkkəb tamamlıq qaydasıdır. İndi yəni onu o qaydaları qarışdırmamaq lazımdır. Mən burada bu qaydalar burada vardır. Burada vardır bizdə. Yəni burada fikir versəz əgər, burada həmin qaydalara əsasən, want'a görə məsələn to gəlir, promise-ə görə to gəlir, decide-ə görə to gəlir, pretend-ə görə to gəlir. ING gələnləri yadda saxlasaz, geri qalanlar to gələnləri yadda saxlamaq olar üstə. Enjoy-dır, imagine, suggest, recommend, bunlardan sonra ING gəlir. Deməli, gəldik sualımıza. Want'a görə to gəldi. Söz önündən sonra ING gəlir. Bu hansı qaydadır? Yenə gerund məstər qaydasıdır ki, söz önündən sonra nə gəlir? ING gəlir. Və həmin qaydaya əsasən də söz önündən sonra ING gələn variant hansıdır? B variantı. Decide feili özündən sonra nə tələb eləyir? To tələb eləyir. Cavab olur D variantı.
Suggest feili, suggest sözü, bax buradadır. Suggest. Özündən sonra nə tələb eləyəcək indi? To tələb eləməyəcək, ing tələb eləyəcək. Cavab oldu B variantı. Promise nə tələb eləyəcək? To tələb eləyəcək. Cavab oldu B variantı. Remember sözü həm to gəlir, həm də ing gəlir. Keçən səfər bu haqda danışmışdım. Keçmişi xatırlamaq olanda, keçmişdə elədiyin bir şeyi xatırlamaq olanda ing gəlir. Etdiyin şeyi xatırlamaq. Bir şey etməyi xatırlayıbsansa, onda nə gəlir? Onda nə gəlir? Onda to gəlir. Deməli, bu qaydaya əsasən, deməli, burada məsələ nədir? Deməli, remember'dan sonra ya to ya da ing gəlməlidir. Zaten to ilə ing eyni zamanda olmaz. Ing olan variant hansıdır? C-dir. Daha sonra keçirik növbəti qaydamıza. Söz önündən sonra gəlir ing, cavab olur A variantı. To be-dən sonra sifət gələndə, bu qaydada var. To be-dən sonra sifət gələndə nə gəlməlidir? Bunu harada yazmışam? Buralarda yazmışam herhalde. To be-dən sonra sifət gələrsə nə ilə olmalıdır? To ilə olmalıdır. Aşağıda bir dənə qayda var. Bu brother-la had better gələrsə to-suz olmalıdır. Buna diqqət yetirin. Deməli, bu qaydalara əsasən, indi sifət gəlibsə nə olmalıdır? To. Sonra sifət gəlibsə nə olmalıdır? To. İndi aska görə buradakı nə olar indi? To. İki qayda bir aradadır. To be-dən sonra sifət gəlib, to ilə gəlmək. İkincidə isə orta tamamlıq gəlib, aska görə nə olmalıydı? To olmalıydı. Make-a görə to-suz, bu düzdür. Expect-ə görə nə olmalıydı? To, bu da səhvdir. Cavab oldu nə? D variantı. Would rather. Dedik ki, would rather'dan, had better'dan sonra nə olmalıdır? To-suz feil olmalıdır. Keçən səfər də model suallarda da var idi. Güvənli imtahanda da var idi. Would rather'dan sonra to-suz, cavab oldu nə? B variantı. Had better'dan sonra nə olmalıdır? To-suz, cavab oldu nə? Donate, to-suz. İndi burada variantlarlandır. Had better'dan sonra to olmaz. Would rather'dan sonra to olmaz. Had better'dan sonra to olmaz. ing olmaz. Qaldı cavab nə? C variantı. Not olur da, yəni to olmur ki onsuz da yəni. Yəni to yoxdur. Bəli. İnkarı zaten məslərin inkarını düzəltmək üçün onsuz da not olur da. Not verb ing, not to'lu verb. Yəni bunların hamısı inkarını düzəldən don't olmur da not olur işte. Yox. Deməli, had better'dan sonra to-suz, cavab elə A'dır. B niyə səhvdir? Burada to var, burada to var, burada ing var, burada to var, cavab oldu A. İndi gəldik bura. Bu sual cümlələrinə aid qaydadır. Sual cümlələrinə aid qaydadır. Deməli, how many, bəli. Burada hansı qaydadır? Bəli, düsturlarımız var idi bizim. Bəli. Nə idi düsturlarımız? Nöqtələrdən sonra xəbər gəlibsə who ilə what'dur. Sonra who ilə what'dan həm də tamamlığa sual vermək olur. Köməkçi imtada xəbər. Söz önü sonunda gəlibsə who ilə what'dur. İsim gəlibsə whose, which, what kind of, how many, how much. Bunlardan biri gəlməlidir variantlarda. Bizim də həmin o sual buna aiddir. Bu qaydaya aiddir. Deməli, verilənlərdən hansı var? Who'dan sonra isim gəlmir, whom'dan sonra gəlmir, how'dan sonra gəlmir, how much'dan sonra gəlmir, cəm isim. How many oldu. Sonra isim var, isim. Why'dan sonra isim gəlmir, who'dan sonra isim gəlmir, how'dan sonra gəlmir. Who's'dan how many qaldı. How many'dən sonra cəm isim gəlir, qaldı who's. Düzdür. İndi bu ayrıcı sualdır. Biz demişdik ki, rarely sözü inkardır. Qəsdən bu sualı seçmişəm. Rarely sözü inkardır. İkinci təyin olmalıdır, təsdiq olmalıdır. Cavab olur nə? Does she. İndi burada behaved ed var sonunda, keçmişdir. Deməli nə olmalı? Didn't, didn't say. Will desə nə olmalıdır? Won't, will not. Cavab oldu D variantı. Seldom ola bilər. Nadirən. Arabir nadirən. Aha. Deməli, attracted hansıdır? Keçmiş. Keçmişdirsə did olmalıdır. Cavab oldu nə? C variantı. Deməli, burada baxırıq, admire hansı zamandır? İndiki don't olmalıdır. Cavab oldu B. Növbəti sualda supported hansı zamandadır? Keçmiş. Didlə olmalıdır. Cavab A. 69'da. Deməli, sual cümlələrində söz sıramız necə idi? Söz sıramız belə idi ki,
sual sözü, sonra nə gəlməlidir? Köməkçi feil, mübtəda, xəbər. Və burada qaydamız var idi ki, do, does, didlə əsas feil yan-yana gəlmir. Yəni orada xüsusilə belə bir qaydamız var idi ki, bunlar olanda biz demişdik ki, qaydamız səhvdir. Hansılar idi onlar? Bax belə bir ardıcılığa baxmaq lazım idi. Hara getdi? Ha, burada. Deməli, burada nə var? Deməli, sual sözündən sonra şəxs əvəzliyi gəlmir birbaşa. Bu səhvdir. Sual sözündən sonra xüsusi isim gəlmir. Bu da səhvdir. Sual sözündən sonra xəbər ancaq u ilə vodda gəlir. Qalanlarında gəlmir. Ayşə, do, does, didlə əsas feil yan-yana gəlmir. Does olanda s düşür, did olanda ed düşür. Bunlara diqqət etmək lazımdır. Bu testlərdə ən vacib qaydalardan biridir sual cümlələrinə aid. İndi burada baxırıq. Vəndən sonra bax indi. Şəxs əvəzliyi gəlmir dedik. Qayda nömrə 1. Qayda nömrə 2. Köməkçinin əsas yan-yana gəlmir. Qayda nömrə 3. Did olanda keçmişlik düşür, qalır cavab C variantı. Yəni buradan bir dənə xətt. Sual sözündən sonra şəxs əvəzlikləri gəlmir. Did olanda, yəni do found deyə bir şey yoxdur. Did find olar da burada. Sonra yenə burada sual sözündən bir dənə xətt çəkdim. Şəxs əvəzliyi gəlmir. Sonra she ilə do yox, necə olmalıdır? Does. Sonra has she. Has'in dedik ki, əsas V kimi olanda sualı özündən düzəlmir. Has'dən sonra mübtəda gəlsə burada V3 olar da, düzdürmü? Bu getdi. Does she have, bu düzdür. She ilə də yəni nə olmalıydı? Do yox, does olmalıydı. Bu getdi. Yenə də vəndən bir dənə xətt çəkdik. Vəndən sonra you gəlmir. Have to'nun sualı özündən düzəlmir. Çünki have to nədir? Modal feildir, özündən düzəlmir. Do ilə has to olmur, have-ə qayıdır. Sonra has to özündən düzəlmir, qaldı cavab C. Gəldik indirect speech. Indirect speech mövzusunda da dəfələrlə son zamanlarda xüsusilə bu mövzuya qayıtmışıq. Yenə də burada qısa deyim ki, bağlayıcıdan sonra köməkçi feil mübtəda xəbər olmur. Bağlayıcıdan sonra ancaq mübtəda xəbər olmalıdır. Yəni vəndən sonra did they arrive, belə bir şey olmur. İstər əvvəlki cümlə nəqli olsun, istər sual olsun, fərq eləmir. Bu bir. Ask, wonder, tell, want know-dan sonra that işlənmir. If işlənərsə olmuyor, mənasında olur. Whenlə what time-dan sonra bitmiş işlənmir. Whenlə what time-dan sonra bitmiş işlənmir. Söz sırası düz olsa belə. Bir də burada nə var? Zamana fikir etmək lazımdır. Əvvəli indiki zamandırsa, sonrası keçmiş ola bilər. Sadəcə hədlə would'dan başqa olmaz. Əvvəli keçmişsə, sonrası keçmiş olmalı. Burada qısa özəti budur. Bir də orada nə var? Who ilə what'dan sonra birbaşa xəbər gələ bilər. I want to know who is writing. Birbaşa xəbər gələ bilər. Who çünki o mübtədanın yerinə işlənir. Who is the letter writing elə şey olmaz. Who are they olmaz, belə şey olmaz. Yəni who ilə what'un düsturunu belə yazmışam qısa. Burada işarələdiyim hissəyə baxsaq. Who ilə what'dan sonra birbaşa xəbər də gələ bilər. Mübtəda xəbər də gələ bilər. He wanted to know, o bilmək istəyirdi ki, who saw them? Kim onları gördü? Who they saw? Onlar kimi gördü? Mübtəda xəbər. Kim onları gördü? Onlar kimi gördü? İkisi də olar. İndi bu qaydaya əsasən gedirik suala. Ask me that olmaz. Bunu çıxdıq. If-dən sonra did olmaz. Söz sırasına görə. Qalır cavab nə? 2 və 3. C variantı. Gəldik bura. Askdan sonra yenə that gəlmir. What does the word mean? Köməkçi feil gəlmir. Qalır cavab nə? 1 ilə 4. C variantı. Yəni ask var. Whomdan sonra did gəlmir. Bunu çıxdıq. Sonra whomdan sonra were the letter written yox. The letter were written olmalıydı. Bu çıxdı. İndi bax whomdan sonra mübtəda gəlibmi? Whomdan sonra mübtəda gəlibmi? Gəlib, olar. Who'dan sonra birbaşa xəbər gələ bilərmi? Gələ bilər birbaşa xəbər. Cavab olur nə? 2 və 4. Who'dan sonra birbaşa xəbər gələ bilər. Whomdan sonra köməkçi feil gəlmir. Bunu çıxdıq. Bu belə düzgün cavabdır. Deməli, gəldik bura. Burada hansı qayda idi? Demişdik, yeni qaydalardır. Yeni qaydalarda bunlar var idi. Tell-dən sonra that gəlmir. Tell, wonder, want to know, ask. Bunlardan sonra that gəlmir. Qayda nömrə 1.
Say-dən sonra that gəlir. Say to me olmalıdır. Say me olmaz. Say to me olmalıdır. Tell-dən sonra that gəlmir, amma tell me that ola bilər. Bu that ola da bilər, olmaya da bilər. Mötərizədə gördüyünüz kimi. Tell-dən sonra that gəlmir, amma tell me that olar. Say-dən sonra that gəlir. Say me that olmaz. Say to me olmalıdır. Səhv variantlarda qeyd etmişəm. Say me that olmur. Say, tell that olmur. Tell-dən sonra to gəlmir. Bu da belə. İndi gəldik sualımıza. Ask me that olmur. Said to me olmalıdır. To yoxdur. Getdi. Told-dan that gəlmir. Sonra burada said keçmiş zamandırsa, has indiki zaman olmur. Qalır cavab D variantı. Demək, növbəti sualda ask me that olmur. Tell-lə birbaşa that olmur. Wonder'dan sonra that olmur. Sonra ask me to do olmalıydı. Bu mürəkkəb tamamlıq qaydasıdır da. Askdan sonra tamamlıq gələndə, ondan sonra gələn olmalıdır. To ilə olmalıdır. D variantı düzdür. İndi deyəcəksiniz ki, axı say-dən sonra that gəlməlidir. Say-dən sonra that, bəli, orada gördüyümüz kimi mötərizədə yazmışam. Baxın, gələ də bilər, gəlməyə də bilər deməkdir. Yəni o ayrı cümlədir və ayrılıqda işlənə bilir. Ask'a aid qaydamız necə idi? Ask'a aid qaydamız o idi ki, askdan sonra belə idi. Askdan sonra ask somebody to do something. Kiməsə nəsə etmək üçün xahiş etmək. Ask. The little boy asked me to give a sweet. Tuyna. Askdan sonra for something. Ask somebody for something da ola bilər. Ask for something ya da ask somebody, bu somebody mötərizə yazıram. Kimdənsə nəsə üçün xahiş etmək. Bax, bu qaydaya əsasən indi fikir verin. Ask me for a sweet. Nəsə gəlib də, düzdürmü? For olar. The little boy asked for a sweet olmalıydı. Sonra ask for a copy of letter, bu da düz. Ask burada nə olmalıydı? For. Cavab oldu nə? 1 və 3. C variantı. Deməli, said to me that. Burada said keçmiş zamandadır. Will gələcək olmaz. Həm də tomorrow olmaz. Tomorrow yerinə necə olmalıydı? The next day. Burada tomorrow olmaz. The next day. Burada həm tomorrow olmaz, həm də will olmaz. Sonra tell-lə that gəlmir. Told-lə that olmur. Said keçmiş zamandadır. Will gələcək zaman. Qaldı cavab D variantı. Yəni ask-lə that olmur. Said keçmiş zamanda will gələcək olmur. Told-lə that olmur. Sonra tomorrow yerinə the next day olmalıdır. Həm də will əvəzinə would olmalıydı. Həm də told-lə that olmur. Bir cümlədə 3 dənə səhv var. D variantı. Suggest-in qaydası. Suggest-in qaydası o idi ki, 3 dənə qaydası var suggest-in. Suggest qayda nömrə 1. Suggest-dən sonra birbaşa feil gəlibsə ing. Birbaşa feil gəlibsə ing. Suggest-in qayda nömrə 2. That verilə bilər, verilməyə də bilər. That mötərizə yazmışam. Mübtəda gələrsə V1, ancaq indiki zamanda. Yaxud da mübtəda should V1. Mübtəda gələrsə ya V1, zaman dəyişməməlidir, ya da should V1. Bu 3 qayda. 3 qaydaya əsasən, bir də olmayanları deyim sizə. Olmayanlarda suggest-dən sonra to gəlmir. To gəlmir. Birbaşa elə belə feil gəlmir. Suggest-dən sonra me, him belə tamamlıqlar gəlmir. İndi fikir ver. Suggest-dən sonra as gəlib, bu çıxdıq. To gəlib, çıxdıq. That gələrsə, mübtəda gəlməli idi. İnci gəlmir, bu da çıxdı. That gəlib, mübtəda V1, bu olar. Visiting olardı burada da, bəli. Cavab D. 82-də suggest-dən sonra ing, bu düzdür. Variantlara digərinə bax. To olmaz. That olub, went yox. Burada necə olmalıydı? Go olmalıydı. Zaman dəyişməməz. Dəyişəbilməz. As olmaz. Go yox. Necə olmalıydı? Going olmalıydı. Sonra suggest, we, took yox. Necə olmalıydı burada? Take. Zaman dəyişməməliydi. Suggest-dən sonra gələn. Suggest-dən sonra me gəlməz. Advise us. Advise us. Bundan sonra necə olmalıydı onda? To olmalıydı. Düzdürmü? Advice burada necə olmalıydı? To take olmalıydı. Advice'dan sonra gələn cavab olur nə? Bəli. O şeydir da, gerund, biri gerund qaydasıdır. Gerunddan məslər. Feildən sonra, won't-dan sonra birbaşa to-nun gəlməyi, tamamlıq gəldi, yenə to-nun gəlməyi. Deməli, gəldik bura. Bu da nədir? Adjective clause.
Burada qayda olaraq bu qaydalara diqqət etmək lazımdır ki, insan anlayış gələndə hu ilə that gəlir, sonra xəbər gəlir və həmin xəbər ilə uzlaşır. Əvvəldəki isimlə uzlaşır. İnsan gəlib, mübtəda xəbər gələndə whom, who, that boşluq olur. Sonra insan gəlib təyin edicisiz isim gələndə whose olur, cansızda da whose ola bilər. Cansız xəbər gələndə which ilə that olur və buradakı xəbər ilə uzlaşır? Bu isimlə uzlaşır. Mübtəda xəbər gələndə which that boşluq olar. İndi gəlirik qaydaya. Novel cansızdır. What nisbə vəzir yoxdur onsuz da. İndi xəbər gələrsə dik xəbər ilə uzlaşmalıdır. Bu novelslə. Novels necədir? Cəmdirsə həz olmaz. Düzdür mü? Bu getdi. İndi roman yazar yoxsa yazılar? Ona görə də have translated ya tərcümə edər yox edilər olmalıydı. Have yox have been olmalıydı. Buna görə səhvdir. Have they translated yox they have translated olmalıydı. Qaldı cavab nə? 3-də 4. B variantı. Növbəti sual eyni ondandır. Eyni sualdır. Song var. Have been olmalıydı burada. Ona görə səhvdir. Has olmaz. Çünki songs cəmdir. Have they olmaz. Qaldı cavab nə? 4 və 5. Biri məlumdadır, biri isə məhsuldur. Cavab oldu C variantı. Sonra children insan anlayışıdır. İnsan anlayışıdır. Düzdür mü? İnsan anlayışı və yəni əlaqəsi yoxdur. Düzdür mü? İndi fikir ver. The Smith adopted. The Smith adopted. The Smith adopted. Bu 1, 2 və 5 eyni şeydir də, hə? İndi düşün ki, children verilib, children. Burada da the Smith var. Bu araya mən nə qoya bilərəm? Whom, sonra who, that, bir də xət. İndi variantlardan birincidə whom verilib. 2-də who verilib. 5-də nə verilib? Boşluq verilib. Bu üçü düz. Qəşəng. İndi bir də nə verilib? Bir də bu məhsulu verilib. İndi insan, children verilib. Children verilib. Sonrasında xəbər gələrsə were adopted. Kim ki evlatlığa götürülüb də. Burada nə ola bilərdi? Who ya da that. Variantda nə verilib indi? That. Demək cavab neçəsi düzdür? 4-ü düzdür. Başa düşdük? Apartment cansızdır. V-nin əlaqəsi yoxdur. Getdi. Düzdürmü? İndi bax. We wanted to rent. We wanted to rent. We wanted to rent. İndi düşün ki apartmandan sonra we gəlir. Bayaqki sual kimi də. Necə olardı indi? Apartment. Sonrasında we gəlir. Bu boşluğa mən nə qoyaram? Which, that, bir də boşluq. Eyni şeydir də ardıcı, düzdürmü? İndi 1-də nə gəlib? 2-də daha doğrusu. 2-də boşluq, 3-də which, 5-də də that. İndi 1 niyə olmur? Çünki apartmentdan söhbət gedirsə burada it verilməməliydi. Yəni mənzil hansı ki biz onu kiraladıq olmur da. Hansı ki biz kiraladıq. Təzədən bir də it vermir. Keçən səfər bu haqda danışmışdıq ki, əvvəldə verilən isimlə həmin o crop var idi. Bu həmin o demişdik ki, isim eyni işləməməlidir. 2, 3, 5 neçəsi düzdür? 3'ü düzdür. Y variantıdır. Daha sonra 188'də non-essential asan da olsa qoy deyək. Non-essential və essential qayda olaraq bilirik ki, non-essential olanda bu olanda vergül olmalıdır. Belə yadda saxlayın ki, non-essential olanda vergül olmalıdır. Biz bunu yadda saxlamaq rahat yolu nədir? Demişdik ki, non-essential lazım olmayan, vacib olmayan deməkdir. Biz cümlə üzrə əlavəsini cümləyə nə əlavə edirik? Vergüllə, nə bilim, deyək ki, defslə və s. Düzdürmü? Treylə daha doğrusu. Vergüllə, treylə və s. İndi burada da vergüllə əlavə olunub və o cümləni çıxara bilərik istəsək. Qoyulması vacib deyil. Onda qoyulması vacib deyil, çıxara biliriksə vergül olmalıdır. Vergül, yəni vergül cümlə hər yerində yoxdur. Söhbət hudan, humdan, whichdən, bunların əvvəl gələn vergüldən söhbət gedir. Deməli, hundan soruşursa, hudan əvvəl vergül varmı? Var. 1 olar. Hudan əvvəl vergül varmı? Var. 4 olar. Cavab olur nə? 1 ilə 4. Essential'da isə necədir? Essential'da isə vergül olanları çıxacaq. Who'dan əvvəl vergül var, çıxacaq bunu. Which'dən əvvəl vergül var, çıxacaq bunu. Cavab oldu nə? 1 və 4. Deməli, əziz şagirdlər, səsim də orada gedir.
Bacardığım qədər bütün sualları izah elədim. Hava xoşunuz. İmtahanda yaxşı yazın. Əsas odur ki, bu qədərdir. Bəli. İmtahanda yaxşı yazın. Hər birinizə good luck. İnşallah ki, bu boyda əziyyətimiz boşa getməz. Əsas odur ki, bu boyda əziyyətimiz boşa getməz. İnşallah ki, imtahanda yüksək nəticə hər biriniz toplayarsınız. Hər birinizə uğurlar arzulayıram. Bir-birinizə dua edin.